Dövlət Neft Şirkəti ilə Azərxalça Açıq Səhmdar Cəmiyyətinin əməkdaşlığı nəticəsində əsrin müqaviləsinin 30 illiyi münasibəti ilə hazırlanan eksklüziv, limitli kolleksiyaya daxil olan müxtəlif ölçülü xalçaların kəsim mərasimi keçirilib. Bu barədə Dövlət Neft Şirkətinin rəsmi səhifəsində məlumat yayılıb. Məlumata görə, SOKAR-ın baş ofisində təşkil olunan mərasimdə yeni kolleksiya ilə bağlı təqdimat edilib. Tədbirdə çıxış edən SOKAR-ın prezidenti Rövşən Nəcəf 2024-cü ilin müstəqil Azərbaycan tarixində mühüm əhəmiyyətə malik əsrin müqaviləsinin imzalanmasının 30-cu il dönümü ilə əlamətdar olduğunu vurğulayıb. Rövşən Nəcəf xalqımızın ümummilli lideri, enerji strategiyamızın müəllifi Heydər Əliyevin təşəbbüsü ilə imzalanan bu tarixi sənədin ölkəmizin hər tərəfli və dayanıqlı tərəqqisini təmin etməklə yanaşı, regional əməkdaşlığın genişləndirilməsinə əlverişli zəmin yaratdığını diqqətə çatdırıb. SOKAR prezidenti bu əlamətdar hadisə ilə bağlı il ərzində SOKAR tərəfindən silsilə tədbirlərin təşkil edildiyini, bu xüsusda enerji siyasətimizdən bəhs edən markaların əsrin müqaviləsinin 30-cu il dönümünə əsr olunmuş limitli xalça kolleksiyasının hazırlandığını qeyd edib. Daha sonra Azərxalça Açıq Səhmdar Cəmiyyətinin idarəyyətinin sədri Emin Məmmədov çıxış edərək, Azərbaycan xalq tətbiqi sənəti və onun mühüm qolu olan xalçaçılığın milli mədəniyyət tariximizdə özünə məxsus yer tutduğunu vurğulayıb. O, Azərxalça Açıq Səhmdar Cəmiyyəti ilə SOKAR arasındakı səmərəli əməkdaşlığın bu sahənin inkişafına mühüm töhfə verdiyini bildirib. Əsrin müqaviləsinin ölkəmizin hər tərəfli inkişafında önəmli rola malik olduğunu vurğulayan idarəyyətinin sədri bu əlamətdar hadisənin 30-cu il dönümü münasibəti ilə eksklüziv, limitli kolleksiyaya daxil olan müxtəlif ölçülü xalçaların hazırlandığını diqqətə çatdırıb. SOKAR-la Azərxalça arasında səmərəli əməkdaşlığın mövcud olduğunu deyərək, birgə fəaliyyətin gələcəkdə də uğurla davam etdiriləcəyinə inamını ifadə edib. Daha sonra xalçaların kəsim mərasimi keçirilib.